Salam, Riyopen Medyanın Renews Haber kanalı canlı yayıma başlayır. Stüdyoda Diana Karapetyan işleyir. Ukrayna Prezidenti Volodymyr Zelenski ve Avropa Şurasının baş katibi Alember Strasbourg'da Ukrayna'ya karşı tecavüzle bağlı xüsusi tribunalın yaradılması hakkında saziş imzalayıblar. Senede qeyd olunur ki tribunalın esas məqsədi Rusiyanın ali rəhbərliyinin saysız hesapsız hərbi cinayətlere göre məsuliyyətə cəlb etməkdədir. Eyni zamanda Avropa İttifaqı ABŞ Prezidenti Donald Trump'ın çağırışlarına eşitliğini ve müdafiə xərclərinin artırılması istiqamətində daha ciddi adımlar attığını bildirib. Bu barədə İttifaqın xarici siyasət və təhlükəsizlik üzrə ali nümayəndəsi Kaja Kallas bəyan edib. Bu və digər beynəlxalq mövzularla sizə tanış olmağa dəvət edirik hazırladığımız qısa süjetdə. Ardınca isə bölgə gündəminə qayıdacağıq. Ukrayna prezidenti Vladimir Zelenski və Avropa Şurasının baş katibi Alember Strasbourg'da Ukraynaya qarşı təcavüz məsələsi üzrə xüsusi tribunalın yaradılması haqqında saziş imzalayıblar. Məqsəd, sənəddə qeyd olunduğu kimi Rusiyanın ali rəhbərliyini saysız hesapsız hərbi cinayətlərə görə məsuliyyətə cəlb etməkdir. Qeyd olunur ki, mövcud beynəlxalq məhkəmələr, o cümlədən Haaqadakı Beynəlxalq Cinayət Məhkəməsi, Rusiya vətəndaşlarını təqib etmək yurisdiksiyasına malik deyil. Zelenski, İkinci Dünya müharibəsindən sonra nasistlərin mühakiməsini və Yugoslaviya müharibələri zamanı hərbi cinayətləri araşdıran Haaqa tribunalını xatırladıb ki, onun sözlərinə görə bunlar Rusiya rəsmilərinin məsuliyyətə cəlb edilməsi üçün əsas olmalıdır. Avropa İttifaqı Prezident Trump'ı eşidib və AED müdafiə xərclərini artırmaq üçün daha böyük səylər göstərir, deyə İttifaqın xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Kaja Kallas bəyan edib. Bundan əvvəl Ağ Ev rəhbərinin tələbinə cavab olaraq NATO'nun baş katibi Mark Rutte yazmışdı. Haaqada sizi daha bir böyük uğur gözləyir. Bu asan olmadı, amma biz hamını 5% ətrafında razılaşmağa məcbur etdik. Bu o deməkdir ki, alyansın üzvü dövlətləri hərbi xərclərini ümumi daxili məhsulun 5%-na çatdıracaqlar. Kallas hesab edir ki, müdafiə xərclərinin artırılması Rusiya prezidenti Putinin təcavüzünü dəfl etmək üçün ən yaxşı vasitədir. Mən Putinin fikirlərini oxuya bilmərəm, amma onun hərəkətlərinə baxaraq demək olar ki, o yalnız gücdən anlayır, deyə o bildirib. ABŞ prezidenti Donald Trump, Vladimir Putinin Ukraynadan başqa digər ərazi iddialarının da ola biləcəyini istisna etməyib. Haaqada keçirilən mətbuat konfransında verilən suala Trump qısa cavab verib, bu mümkündür. Trump güman edir ki, Putin əslində yaranmış vəziyyətdən, yəni Ukrayna ilə münaqişədən çıxmaq istəyir. Mənə elə gəlir ki, o çaşqın vəziyyətdədir, deyə Trump qeyd edib. O, Moskva ilə daimi əlaqə saxladığını və bu yaxınlarda Putinin yaxın şərqdəki böhranın həllinə kömək təklif etdiyini söyləyib. Trump isə cavabında bildirib ki, o əvvəlcə öz problemlərini həll etməlidir. Onun sözlərinə görə Ukraynada sülhə nail olmaq üçün danışıqlar onun düşündüyündən daha mürəkkəbdir. Şimşək, fırtına və qurbanlar. Parisdə tüğyan edən təbiət fəlakəti nəticəsində 2 ölüm hadisəsi qeydə alınıb. 12 yaşlı oğlan arxa düşərək, bir kişi isə yolsuzluq avtomobili sürərkən ağacın onun üzərinə aşılması nəticəsində həlak olub. Paris mediası bildirir ki, şəhərdə təkcə küçələr deyil, hətta metro stansiyaları da su altında qalıb. 100 mindən çox ev işıqsız qalıb. Qayıdaq bölgəyə, buradakı vəziyyəti isə olduqca rəngarəng və çoxşəxəlidir. Prezident İlham Aliyev İran-İsrail qarşıdurmasının dayandırılması, ateşkesin əldə olunması ilə bağlı Masud Pezeşkana təbriklərini çatdırıb. O, bölgədə sülhün və əmin amanlığın vacib şərt olduğunu bir daha qeyd edib. Qeyd edək ki, iyunun 26-da Azərbaycan Respublikasının prezidenti İlham Aliyev ilə İran-İslam Respublikasının prezidenti Masud Pezeşkan arasında telefon söhbəti olub. İlham Aliyev Masud Pezeşkanı iyul ayın əvvəlində Azərbaycanda keçiriləcək İqtisadi Əməkdaşlıq Təşkilatının samitinə dəvət edib. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov isə Bakıda İranın yeni təyin olunmuş səfiri Mujteba Demirçilunu qəbul edib. Səfir nəzirə etimadnaməsinə təqdim edib. Rəsmi məlumata görə tam gündəliyinə dair ətraflı detallar yer almasa da, paralel olaraq həm yerli mətbuatda, həm də sosial şəbəkələrdə yayılan məlumatlardan belə qənaət hasil olub ki, müzakirə mövzuları arasında İran rəsmisi Xoşçəmş tərəfindən səsləndirmiş və Azərbaycanın ərazisinə zərbə endirilməsi ilə bağlı çağırış da ola bilər. Son 2 gündə Azərbaycan mediasında bu məsələ dair geniş reportajlar və təhlillər dərc olunur. Xüsusilə vurğulanır ki, İranın dövlət televiziyasında yayımlanan bu cür bəyanatlar senzura və koordinasiyasız mümkün görünmür. Bu isə fikri formalaşdırır ki, Xoşçəmşin açıqlaması İranın müvafiq strukturları ilə razılaşdırılmış ola bilər.
Azerbaycanlı siyasi mehbus Tofiq Yağublu'nun kızı Nigar Hazi atasının Bakı'daki Beynəlxalq Ombudsmanlar Simpozyumuna verdiği ironik reaksiyasını sosyal şebekede paylaşıp, hatırladıq ki, Azerbaycan İnsan Hüquqları üzrə mütəvəkkilin təşəbbüsü ilə Konstitusiya ve Suverenlik ilin, həmçinin 18. iyunun İnsan Hüquqları günü münasibətilə Bakıda hüquq aleyhinin möhkəmləndirilməsi, ombudsmanların ve Milli İnsan Hüquqları institutların rolu mövzusunda beynəlxalq simpozyum keçirilib. Tofiq Yağublu bu tədbirdə münasibətdə belə deyib. Ölkədə insan hüquqları məhv edilib, elementar azadlıqlar tapdanıb, məhkəmə sistemi və seçki prosesi sıradan çıxarılıb. İnsanlar demək olar ki, hər gün uydurma ittihamlarla həbs olunur. Belə bir ölkədə ombudsmanlar simpozyumu keçirmək, səhrada xizaq yarışı təşkil etməyə və ya Arktikada çimərlik voleybolu oynamağa bənzəyir, o deyib. Bu sözləri Nigar Hazi atasının adından şəxsi Facebook hesabasında paylaşıb. Azərbaycan ordusunun baş qərargah reisi general-polkovnik Kerim Vəliyevin rəhbərlik etdiyi nümayəndə heyəti Türkiyə Respublikası Silahlı Qüvvələrin baş qərargah reisi ordu generalı Metni Gürakın dəvəti ilə İstanbul şəhərinə yola düşüb. Səfər proqramına əsasən Azərbaycan nümayəndə heyətinin əvvəlcə İstanbul şəhərində sülhün müdafiəçi beynəlxalq təlimi izləməsi, sonra isə Köhnə şəhərini Anadolu Qartalı beynəlxalq təliminin yüksək səviyyəli müşahidəçi günündə iştirak planlaşdırılıb. Qeyd edək ki, səfər çərçivəsində general-polkovnik Vəliyevin Türkiyə Respublikasının Müdafiə naziri cənab Yaşar Gülər ilə görüş edən nəzərə tutulub. Azərbaycanın baş prokuroru Kamran Aliyev, Azərbaycanın Türkiyədəki səfiri Birol Akgün ilə görüşüb. Aliyev vurğulayıb ki, iki ölkənin prokurorluq, məhkəmə və adliyə orqanları arasında keçirilən çoxsaylı görüşlər və beynəlxalq tədbirlər çərçivəsində qurulan səmərəli dialoq iki tərəfli əməkdaşlığın inkişafında mühüm rol oynayıb. Akgün vurğulayıb ki, dövlət başçıları arasında uğurlu siyasət nəticəsində ölkələr arasında qardaşlıq münasibətləri ən yüksək səviyyəyə çatıb. Görüşdə hüquqi yardım, ekstradisiya, məhkumların təhvil verilməsi və digər hüquqi əməkdaşlıq məsələləri üzrə fikir mübadiləsi aparılıb. Ermənistanın siyasi gündəliyi hələ də yüksək gərginlik şəraitdə qalır, lakin əsas mövzuya keçməzdən əvvəl gəlin bir neçə digər vacib məsələyə toxunaq, sonra isə əsas gündəlik mövzunu müzakirə edək. Cənubi Qafqazda regional kommunikasiya əlaqələrinin açılması ilə bağlı Ermənistanın vizyonu Türkiyə tərəfindən konstruktiv qiymətləndirilir. Bu barədə Ermənistanın hökumətinin iclasından sonra jurnalistlərə açıqlamasında Ermənistanın Xarici İşlər Nazirinin müavini Vahan Kostanyan bildirib. Onun sözlərinə görə İstanbulda Ermənistanın baş nazir Nikol Paşinyan və Türkiyə prezidenti Recep Tayyip Erdoğanın görüşündə Ermənistan-Azərbaycan münasibətlərinin nizamlanması sənədi və nəqliyyat kommunikasiyaları məsələləri müzakirə olunub. Düşünürəm ki, görüş zamanı həm Ermənistan, həm də Türkiyə üçün regional kommunikasiya əlaqələrinin açılması böyük önəm daşıdığı vurğulandı. Gizli deyil ki, Türkiyə Mərkəzi Asiyaya olan əlaqələrini daha da yaxşılaşdırmağa çalışır. Ermənistan üçün isə dənizə çıxışı olmayan dövlət olaraq açıq sərhədlərin olması həyata üçün zəruridir. Son hadisələr göstərir ki, praktik olaraq bizim 3 yoxsa 3 yarım sərhədimiz bağlı idi. İran ətrafında baş verən hadisələrlə əlaqədar deyə Vahan Kostanyan qeyd edib. O, həmçinin əlavə edib ki, İstanbul görüşündə Ermənistan baş naziri Türkiyə prezidentinə sülhün dönmə nöqtəsi layihəsini təqdim edib. Əsasən, ümumi bir anlayış var ki, Ermənistan təklifləri ilə kommunikasiyaların açılmasına konstruktiv yanaşır. Ermənistanın vizyonu Türkiyədəki tərəfdaşlarımız tərəfindən konstruktiv qiymətləndirir deyərək Xarici İşlər Nazirinin müavini sülhün dönmə nöqtəsi konsepsiyası barədə Türk tərəfinin reaksiyasını şərh edib. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Birləşmiş Ərəb Əmərliklərinin baş naziri müavini və Xarici İşlər Naziri Şeyx Abdullah bin Zayed Al Nahyan ilə telefon danışığı aparıb. Danışıqlarda regional sabitlik və təhlükəsizlik məsələləri müzakirə olunub və Nazir Mirzoyan və Şeyx Abdullah bin Zayed Al Nahyan Cənubi Qafqaz və Yaxın Şərqdə sülhün təmin edilməsi istiqaməsində səyləri ətrafında fikir mübadiləsi aparıblar. Mənbəyə görə görüş zamanı həmçinin iki ölkə arasında qurulan dostluq münasibətlərinin inkişafı və beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq məsələlərinə toxunulub.
Ermənistan Respublikasının Xarici İşlər Nazirliyinin baş katibi David Karapetyan, Ermənistan-Azərbaycan və Ermənistan-Türkiyə münasibətlərinin normallaşması proseslərində mövcud vəziyyəti təqdim edərək, erməni tərəfinin qonşuları ilə münasibətləri normallaşdırmaq baxışını bir daha təsdiqləyib. Ermənistan Müdafiə Naziri Suren Papikyan, Müdafiə Nazirinin birinci müavini baş qərargah reisi general-leytenant Edvard Asryan və Armavir vilayətinin rəhbəri Argişdi Mexakyanın müşayiəti ilə Ermənistan Silahlı Qüvvələrinin təlim mərkəzlərindən birinə səfər edib və aparılan geniş miqyaslı tikinti işləri ilə tanış olub. Nazir həmçinin modul tipli hərbi hissələrindən birinin tikinti meydançasına baş çəkib. O, tikintinin yekun mərhələsində olan işləri yerində izləyib, ərazidə gəzərək modul yaşayış yerlərinin təqdim etdiyi imkanlar və məişət şəraiti ilə tanış olub. Səfərin sonunda Müdafiə Nazirinin rəhbəri müvafiq bölmələrin rəhbərlərinə və tikinti təşkilatlarının nümayəndələrinə müraciət edərək, tikinti normativlərinə ciddi riayət etməklə işlərin müəyyən edilmiş müddətdə və keyfiyyətlə baş çatdırılmasının vacibliyi vurğulanıb. 2025-ci ilin yay çağırışının başlanması ilə əlaqədar iyunun 23-də Ermənistan Respublikasının Müdafiə Naziri Suren Papikyan, Müdafiə Nazirinin birinci müavini Silahlı Qüvvələrin baş qərargah reisi general-leytenant Edvard Asryan, Müdafiə Nazirinin müavini Hraçə Sarkisyan və çağırış prosesində iştirak edən məsul bölmə rəhbərlərindən müşayiəti ilə Müdafiə Nazirliyinin mərkəzi çağırış məntəqəsinə səfər edib. Suren Papikyan çağırış məntəqəsində gəzərək çağırış komisyasının işləri ilə tanış olub, çağırışı gənclərlə görüşərək onlara uğurlu və təhlükəsizlik xidmət arzulayıb. Müdafiə Nazirliyinə çağırışdan əvvəl aparılan geniş miqyaslı işlər, çağırışçıların tibbi müayinisinin təşkil prosesi və digər həyata keçirilən tədbirlər barədə məlumat verilib. Nazir Papikyan çağırış işlərində iştirak edən xidmət rəhbərlərinə prosesi düzgün və səmərəli şəkildə həyata keçirmək üçün tapşırıqlar verib. Müqəddəs Mübarizə Hərəkətinin lideri Baqrat Qalstanyan 2 aylıq həbs qərarı ilə tutulub. Ona terror hazırlığı və kütləvi ixtişaşlara təhrik etmə ittihamları irəli sürülüb. Daha əvvəl bildirmişik ki, Arxiyepiskop Baqrat Qalstanyana qarşı ittihamlar təqdim olunub. İstintaqın təqdimatı əsasında nəzarət edən prokuror tərəfindən 16 şəxsə qarşı cinayət işi başlanması barədə qərarlar qəbul edilib və təsdiqlənib. İstintaq komitəsi daha əvvəl məlumat verilmişdi ki, cinayətkar qrupunun rəhbərlərinin və iştirakçılarının mənzillərindən aparılan axtarış zamanı cinayət əməli üçün nəzərdə tutulmuş böyük miqdarda əşyalar aşkar olunub və 14 nəfər, o cümlədən Baqrat Qalstanyan həbs edilib. Daha əvvəl baş nazir bildirmişdi ki, hüquq mühafizə orqanların Ermənistan Respublikasının sabitliyi pozmaq və hakimiyyət zorla ələ keçirmək məqsədilə kriminal oliqarxi geniş və mürəkkəb planı qarşısını alıblar. Baş nazir İstintaq Komitəsinin məlumatını yayışmışdı. Bu kontekstdə Azərbaycan ictimaiyyətində mövcud olan bəzi münasibətlərə toxunmaq lazım gəlir. Ötən il başlayan hərəkatla bağlı bəzi Azərbaycanlı siyasi analitiklər dəfələrlə fikirlərini bildiriblər. Xüsusilə siyasi ekspert Cumşud Nuriyevin bəyanatı diqqət çəkir. O iddia edir ki, Qaregin II məşq çevriliş cəhdində ittiham olunmalıdır. Digər tərəfdən güya Baqrat Qalstanyan Azərbaycana qarşı törədilmiş soykırımda iştirak edib. O qeyd edib ki, bilirdi. Niyə onun barəsində hələ cinayət işi açılmayıb. Cumşud Nuriyevin bu bəyanatı son günlər Azərbaycan ictimaiyyətində çox aktuallaşacaq. Ümid etmək qalır ki, Azərbaycan tərəfi bu siyasi ekspert kimi radikal bəyanatlar verməyəcək. Bu, keçən il olmuşdu, amma bugün də Azərbaycan hökumətinə yaxın kivlərdə oxşar başlıqlar görünür. Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsinin üzvü Elman Məmmədov bildirib ki, Baqrat Qalstanyan da Rusiyanın agentura şəbəkəsinin üzvlərindən biridir. O qeyd edib ki, ancaq orada daha böyükləri Robert Koçaryan, Serj Sarkisyan var. Onlar 40 ildən çoxdur ki, Rusiyanın agentura şəbəkələrinə xidmət edirlər. Hesab edilir ki, baş nazir Nikol Paşinyan bu məsələdə düzgün mövqe tutub, daha kəskin, daha ciddi hərəkətlər etməlidir. Azərbaycanın Interpol xətti ilə axtarışa verdiyi Robert Koçaryan, Serj Sarkisyan, onların ətrafında kimlər varsa hamısı hərbəcənlədir. Onlar rəsmi Bakıya təhvil verilməlidirlər. Paşinyan çəkinmədən, qorxmadan bu kəskin addımları atmalıdır, qeyd edib.
Belə keskin ermeni-perest olmayan çağırışları Paşinyanı Azərbaycanlı deputat qeyd edir. Bu xüsusilə narahatlıdır, çünki Azərbaycanlılar Bakıda təkcə Qarabağın keçmiş hərbi siyasi rəhbərliyinin qanunsuz həbs edib mühakimə etmirlər. Həm də özlərinə bəs sərt və qəbul edilməz bəyanatlar vermək imkanı yaradır. Bu vəziyyət regional gərginliyi daha da artırır və qarşılıqlı etimadsızlığı dərinləşir. Bu radikal və düşmən mövqelər sülh prosesinə zərər verir və problemin həllini çətinləşdirilir. Və Bakıda həbsdə olan həmvətənlərimizdən danışdığı üçün qeyd etmək istəyirəm ki, yenə də aktualdır Bakıda Qızıl Xaç ofisinin bağlanması mövzusu. Bu məsələsi ilə bağlı həmkarım Meri Danielyan bir reportaj hazırlayıb. Orada həmçinin girovların hüquqları ilə məşğul olan hüquq müdafiəçisi Siyanur Sahakyanla söhbət aparılıb. Təklif edirəm reportajı izləyək və sonra studiyaya qayıdaq. Azərbaycan 2 aydan sonra erməni hərbi əsirlər və saxlanılan şəxslərlə birbaşa əlaqə imkanı olan yeganə qurumun BQXK-nın öz ərazisindəki fəaliyyətinə son qoyacaq. Görüşlər qadağan edilib, komitə nümayəndələrinin iyun ayındakı səfərindən sonra Bakıda qanunsuz saxlanılan girovlar da öz yaxınlarına bu səfərin sonuncu olduğu barədə məlumat veriblər. Ofisin bağlanması nəticəsində erməni hərbi əsirlərin taleyi tamamilə Azərbaycan hakimiyyətinin ixtiyarına buraxılacaq. Humanitar missiya icra edilməmiş qalacaq. Ermənistanın ilk insan hüquqları müdafiəçisi bildirir ki, Azərbaycan bu ofisin mövcudluğunu Arsaq problemi ilə əlaqələndirirdi və indi bu məsələnin gündəmdən çıxdığını hesab edərək fəaliyyətini dayandırmaq qərarına gəlib. Larisa Alaverdiyanın sözlərinə görə problemin həlli yolu beynəlxalq qurumlara müraciət etməkdir. Bəs bundan sonra erməni girovlarla əlaqə necə saxlanılmalıdır? Hüquq müdafiəçisi Siranaş Sahakyanın sözlərinə görə beynəlxalq hüquqda əvəzedici vasitələr mövcuddur. Ermənistanın vəziyyətində bu hüququn həvalə edilməsi prinsipidir. Yəni vasitəçi ölkənin köməyi ilə səfərlərin təşkil edilməsi. Bir sıra QHT-lər bu məsələ ilə bağlı xarinə müraciət edib. Qurum cavab verib ki, məsələ müzakirə mərhələsindədir. Qırmızı Xaçın Ermənistan nümayəndəliyinin kommunikasiya proqramları üzrə məsul şəxsi Zara Amatuni bizimlə söhbətində bu barədə hələlik heç bir məlumatın olmadığını qeyd edib. Hüquq müdafiəçisi əmin edir ki, Azərbaycan beynəlxalq səviyyədə müəyyən hesabatlılıq altındadır. Əsirlər haqqında məlumatlar təqdim edir, lakin bu əvəzedici vasitə ola bilməz. Təsdiqlənmiş məlumatlara görə Azərbaycanda ən azı 23 erməni girov var. Onlardan 7-si artıq formal və uydurma məhkəmə proseslərindən keçərək məhkum edilib. Bugünkü buraxılışda sizinlə paylaşacaqlarımız bu qədər idi. Renews Xəbər kanalının Azərbaycanca xidmətini izləməyə davam edin, obyektiv və dəqiq informasiya üçün. Biz regiondakı vəziyyəti izləməyə davam edəcəyik və sizə yalnız faktlara əsaslanan məlumatları çatdıracağıq. Siz bizi YouTube, Telegram, Instagram, X, Facebook, Spotify-da tapa bilərsiniz və ya bizi reopen.media saytında izləyə bilərsiniz. Bugünkü bu qədər və görüşənədək sağ olun.